Qədir bəy, qeyd etdiyimiz kimi bu səfəri önəmli edən bir çox məqamlar var. İqtisadi əməkdaşlıq olsun, hərbi əməkdaşlıq olsun və münasibətlərin yeni mərhələsinə çatdırmaq üçün hətta yeni sənədlərin imzalanması da gözlənilə bilər. Gəlin etiraf eləyək, Azərbaycan-İsrail münasibətlərinə həm də İran faktoru çərçivəsində baxaq. İranla mövcud vəziyyət fonunda İsrailin Xarici İşlər Nazirinin Azərbaycana gəlməsi nə deməyə əsas verir və bu görüşdən regiondakı ölkələrin təhdidi fonunda bu təhdidin qarşısını almaq üçün önəmli bir sənəd imzalana bilərmi? Xanım, öncə onu demək istəyirəm ki, aprelin 25-inə 26-sına keçən gecə İsrailin 75 yaşı tamamlanacaq dövlət olaraq. Bu ivrit təqviminə görə belədir. O ivritlərdə təqvim günü axşam başlayır, axşam sona çatır. O baxımdan 25-inə 26-sına keçən gecə İsrailin 75 yaşı tamam olacaq və o hadisədən 5 gün əvvəl İsrailin Xarici İşlər Nazirli geniş nümayəndə heyəti ilə, tərkibi ilə birlikdə Azərbaycana gəlməyi və hökumətlərarası komissiyanın iclasında iştirak edəcəyi və ən müxtəlif səviyyələrdə birinci şəxsin də səviyyəsində görüşlər keçirəcəyi çox böyük anlamlara gəlir, regionda yeni səhifənin açılacağından xəbər verir və mən düşünürəm ki, Şəhla xanım, İran faktorunu da biraz sonra danışacağım. İndi hal-hazırda düşünürəm ki, Azərbaycan Respublikasının prezidentinin də bəlkə də bayram şənliklərində, İsrailin 75 illiyi şənliklərində iştirakını da təxmin edirəm. Ola bilsin yanırlaram, amma çox möhtəşəm bir hadisə olardı. Sizin dediyiniz İran məsələsinin fonunda, bu ilin əvvəlindən başlayaraq öz aralarındakı ən müxtəlif səviyyələr və kateqoriyalar üzrə əməkdaşlıqlarını, mütəfiqliyini gücləndirir. Bilirsiniz, Münxen Təhlükəsizlik Konferansında Cənab Prezident İsrailin keçmiş baş naziri ilə, Xarici İşlər naziri ilə, Kəşfiyyat naziri ilə, Müdafiə naziri ilə demək olar ki, bütün səviyyələrdə görüş keçirdi və bunun ardınca bizim orada səfirliyimiz açıldı və artıq ilmə-ilmə, pillə-pillə bizim dövlətlərimiz arasındakı münasibətlər sıxlaşır, yaxınlaşır və bilirsiniz ki, Azərbaycanla İsrail arasında ehtimal olunan imzalanacaq sənədlərdən biri də strateji müttəfiqlik haqqında sənəddir. Əgər bu sənəd imzalanarsa, Orta Azərbaycan artıq özünün 500 ildən bəri mövcud olan tarixi diplomatik ənənələrinə qayıda bilər. Yəni, Uzun Həsən dövrünə qayıda bilər, Səlcuqlu, Atabəylər dövrünə qayıda bilər, hansı ki, bilirsiniz, bizim dövlətçilik tarixi dövlətçilik ənələrimiz bizə əsas verir və bizi sövq edir ki, biz yaxın və orta şərqə üzümüzü çevirək və bir də Qaradəniz Balkanlara çıxaq. İki əsas istiqamət bizim dövlətçiliyimiz üçün həyat və məmat məsələləridir və üçüncü istiqamət də təbii ki, Türkiyə ilə olan quru sərhədlərimizdir. Bu üç istiqamətin üçündə də İsrailin rolu var, iştirakı var. Bundan əlavə İranla olan münasibətlər məsələsində isə bilirsiniz ki, Şahın oğlu dünən təsəvvür etmirəmsə Yerusəlimi ziyarət etdi və ahnalə divarını, ağlaşma divarını ziyarət etdi və orada bir fikir işlətdi ki, 2500 il bundan əvvəl 2-ci Kseks demək ki, yahudiləri qorudu və onlara hüquqlar verdi, onların təhlükəsiz yaşaması üçün şərait yaratdı və s. Mən ümid edirəm ki, deyir, İran xalqı da və İsrail xalqı arasında ümumi barışıq tapılar və sülh bərqərarlar. Bu çox İsrail tərəfindən çox at gedişi deyə bilərik buna, şahmat dili ilə desək və bu demək olar ki, İranın qurduğu bütün konfigurasiyalara qarşı təhsilləyidir. Əgər bunun ardınca da Azərbaycan Respublikasının prezidenti də gedərsə İsrailə, bu isə ikinci bir zərbə ola bilər İran diplomatiyasına, orta şərqə olan diplomatiyasına. Nə qədər İsrail prezidentinin bir Azərbaycan səfəri gözlənilir mayda? Bəli, bəli. Bunlar artıq ehtimallar var. Sadəcə zaman məsələsi, hansı tezlikdə baş verəcək? Mən düşünürəm ki, əgər yanvardan aprel ayına qədər keçən 4 ay ərzində bu qədər çox sayılı hadisələr baş veribsə və yüksələn xətt üzrə bizim aramızdakı bu ilin başlanıcından başlayaraq bizim aramızdakı münasibətlər bu qədər sıxlaşırsa, demək ki, çox qısa zamanda biz o səfərlərin də şahidi olacaq. Bundan əvvəl qeyd etmək lazımdır ki, bilirsiniz, İranla Səudiyyə Ərəbistanı arasında bir dostluq haqqında bir memorandum imzalandı. Bu da Çinin ara buluculuğu ilə, mediasiyası ilə həyata keçdi. Təsəvvür edin, Şəhla xanım, görün dünyada necə qəribə hadisələr baş verir ki,
Budist, Çin, Şia İranı ilə Vahabi, Sünni, deməli, Səudiyyə Ərəbistanı arasında arabuluculuq edir və onları dostluq masasına dəvət edir, əməkdaşlıq masasına dəvət edir. Əgər biz nəzər yetirsək, İsrailin 3 il bundan əvvəl 20-ci ildə başladığı, orta şərqlə bağlı başladığı yeni prosesə, o prosesin adı Abraham Akordları idi. Bilirsiniz, Ərəb ölkələri ilə bir gündə 4 deməli, sülh müqaviləsi imzaladı İsrail və bu prosesi gözlənilirdi ki, Saudi Arabistanı ilə də sülh müqaviləsi imzalayacaq və bunun da davamı ilə İranın mövqeyinə Orta Şərqdə çox böyük zərbələr indirmiş olacaq diplomatik mənada. Amma demək ki, Çin oyun pozanlıq elədi bu prosesdə və İsrailin Azərbaycana yönəlik fikirləri daha da yoğunlaşmış oldu bu istiqamətə. Aydın Qədir Bey, qeyd etdiyiniz kimi strateji münasibətlərdə yeni bir mərhələyə keçid eləyəcək. Qısa cavab istəyəcəm. Bundan əvvəl Azərbaycanın Xarici İşlər Naziri Təl-Əvivdə olarkən birgə mətbuat konferansında Əli Koyanın açıqlaması, İranla bağlı açıqlaması Azərbaycan-İran münasibətlərində gərginliyi bir qədər də artırmış oldu. Sabah bənzər bəyanatın Əli Koyan tərəfindən səsləndiriləcəyi istisna edilmir. Və Nəsir Kənanidən İrandan bir açıqlama var idi ki, nisbətən münasibətlərdə bir müsbət irəliləyiş var aparılan diplomatik təmaslar fonunda. Sabah, yəni İsrailin İranın ünvanına hansı formada açıqlama verməsini gözləmək olar və İranın yenidən bu müsbət açıqlamasını mənfiyə çevirə bilərmi? Çox qısa. Ümumiyyətlə, Şəhla xanım, mən düşünürəm ki, Azərbaycanın təhlükəsizliyin sual altına qoyacaq hər hansı bir açıqlamalar, hərəkətlər etməz İsrail dövləti. Bu baxımdan əmin ola bilərik. Amma ki, siz bilirsiniz, bu yaxınlarda İranın dərin dövləti sayılacaq vilayətinin açıqlamaları oldu ki, biz Azərbaycanı dost görürük, heç bir şəkildə konfrontasiyaya getmək istəmirik və s. İran da bunu gözəl bilir və digər bizim müttəfiqlərimiz də bu məsələdə bir mənalı şəkildə öz fikirlərini ifadə ediblər ki, Azərbaycanla olan əməkdaşlıqlar heç bir halda üçüncü dövlətə və xüsusilə İrana qarşı yönəlməyib və bu baxımdan düşünürəm, ola biləcək istənilən açıqlamalar üçüncü dövləti demək ki, müqəddəratı ilə bağlı ola bilməz. Ehtimal eləmirəm.